Salam, hörmətli tamaşaçılar. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin həyata keçirdiyi post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları layihəsi çərçivəsində video çəkilişlərimizi sizə təqdim edirik. Bu dəfəki qonağımız Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin sədri Fikrət Yusifovdur. Biz onunla post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları haqqında İkinci video müzakirəmizi edəcəyik. Fikrət müəllim, salamlayırıq sizi, xoş gəlmişsiniz. Salam, xoş gəldik. Fikrət müəllim, ilk sualımız belə olacaq. 2015-ci ilin sonlarından başlayaraq ölkədə aparılan geniş iqtisadi islahatlar haqqında nə deyə bilərsiniz bəs? Bax, bütün bu post-neft dövrünün demək əsasını təşkil edən bu islahatlar 2015-ci ilin sonlarından başlayaraq ölkədə ölkə prezidentinin haradasa, mən deyərdim, siyasi iradəsində sökənən onlarla qərarlar qəbul olunubdur. Məsələn, baxın, bir qərarla ölkədə bütün səviyyədə olan yoxlamaların 2 il müddətinə qadağan edilməsi, bir qərarla 70-ə qədər ayrı-ayrı nazirliklər, komitələr və dövlət qurumları tərəfindən verilən lisensiyaların sayının 2 dəfədən çox azaldılması və eyni zamanda onların verilməsi sahəsində bir inqilabı dəyişikliyin edilməsi, yəni bir pəncərə sisteminin tətbiq edilməsi. İndi bilirsiniz, bu qaydalarla, yeni qaydalarla artıq lisensiya almaq istəyən bir vətəndaş, bir investor, bir sahibkar gedib hər hansı bir nazirliyin və yaxud hər hansı bir komitənin, hər hansı bir məmurun qapısını döyməli deyil. Bu, sadəcə olaraq İqtisadiyyat Nazirliyi vasitəsi, İqtisadiyyat Nazirliyinin xətti ilə, asan xidmət vasitəsi ilə verilən lisensiyadır. Yəni, vətəndaş artıq günlərlə, həftələrlə, aylarla kimlərinsə qapısında dayanıb demək ki, gözləmə mövqeyi tutmayacaqdır və digər tərəfdən sayılı günlər, yəni əvvəlcədən qanunla, qaydalarla müəyyən edilmiş sayılı günlər ərzində öz təqdimatı əsasında lisensiyasını alacaqdır. Üstəgəl, daha böyük bir yenilik ondan ibarətdir ki, indiyə qədər hər bir lisensiyanın müəyyən bir müddəti olurdu, yəni lisensiya müəyyən bir müddətə verilirdi. İndi isə qaydalar dəyişilibdir. O müddət söhbətdə aradan çıxıbdır. Yəni, deyək ki, bir lisensiya 2 il müddətində hansısa bir vətəndaş, hansısa bir sahibkara verilirdisə, 2 ildən sonra bu sahibkar gedib yenidən həmən təşkilatın və yaxud da həmən məmurun qapısını döyməli və yenidən həftələrlə ondan xahiş etməli və müraciət eləməli. Başqa da təbii ki, bilirsiniz, bu neqativlərin də aradan qaldırılması istiqamətində çox gözəl bir addımdır ki, bu sahədə islahatlar aparılır. Və başqa neqativlər də olmaq şərti ilə bir çətinliklə, bir, demək ki, o növbəti bir dövr üçün növbəti bir 2 il üçün lisensiyasının vaxtını uzatmalı idi. Ancaq indi bax, bunların hamısı aradan qalxdı. Vətəndaş sadəcə olaraq gəlir, bir dəfə lisensiyasını müəyyən olunmuş qaydada asan xidmət vasitəsilə alır sayılı günlər ərzində və sonra gedib fəaliyyəti ilə məşğul olur. Sahibkara bundan artıq nə lazımdır? Sahibkar yəni bu sahədə problemlərin həllinə nail olur və vaxt itkisinə yol vermir və heç bir gərginliyə məruz qalmır, heç bir təqibə məruz qalmır. Bax, bu səviyyədə olan lisensiyalarla bağlı məsələ. Yoxlamalar, siz bilirsiniz, saysız hesabsız yoxlamalar, saysız hesabsız təşkilatlar tərəfindən müxtəlif yoxlamalar aparılırdı. Bu, həm sahibkarın vaxtını almaq deməkdir, həm iş adamının vaxtını almaq deməkdir. Yəni, bir təşkilata kimsə yoxlamaya gəlirsə, istər-istəməz onun rəhbəri müəyyən qədər o yoxlayıcıya vaxt ayırmalıdır. Onun mühasibatlığı və aidiyyatı struktur demək bölmələri həmən yoxlayıcıya vaxt ayırmalı, onun sənədləşməsi, o işlərin sənədləşməsi getməli, araşdırması getməli, qoyulan suallara cavab verilməli və üstəgəl kifayət qədər də bu yoxlamalarda neqativ hallara yol verilirdi, bu da cəmiyyətimizə bəllidir və eyni zamanda bu yoxlamaların qadağan edilməsi cənab prezident tərəfindən korrupsiyaya qarşı mübarizə, aparılan mübarizənin bir tərkib hissəsi kimi də qəbul edilməlidir və çox doğru və düzgün addımlardan biri bu addımlardır. Başqa addımlar, daha yəni cəlb edici, elə xarici investorlar üçün, elə öz investorlar üçün daha cəlb edici, daha maraqlı başqa addımlar, məsələ, 3 səviyyədən ibarət apellyasiya şuralarının yaradılması. Bu nə deməkdir? Sahibkar əgər rayon səviyyəsində, hər hansı bir bölgə səviyyəsində, hər hansı bir layihəni reallaşdırarkən bir problemlə üz-üzə qalırsa, o, deməli, rayon səviyyəsində olan apellyasiya şurasına müraciət qəbul edir ki, deyək ki, hansısa bir məmur, hansısa bir struktur, hansısa bir qurum mənim normal həyata keçirmək istədiyim bu fəaliyyətin qarşısında mənə əngəl törədir. Apellyasiya şurası boşludur ki, rayon səviyyəsində olan apellyasiya şurası boşludur ki, vətəndaşın, sahibkarın
bu müraciət əsasında araşdırma aparsın və obyektiv qərar qəbul etsin. Əgər apellyasiya şurası, rayon səviyyəsində olan apellyasiya şurası bunu etməyəcəksə, deməli, bundan yuxarı instansiya prezident yanında, prezident yanında yaradılmış apellyasiya şurasıdır ki, artıq vətəndaş öz qoyduğu məsələyə müsbət cavab almadığı təqdirdə yuxarı apellyasiya şurasına müraciət edir və orada artıq bu məsələ baxılır və obyektiv qərar qəbul edilir. Hər halda məsələnin bu cürə qoyuluşu olduğu bir halda aşağı apellyasiya şurası da istəməz ki, ondan şikayət formasında yuxarı apellyasiya şurasına kimsə müraciət eləsin. Ona görə bu sistemin özü ilə qurulubdur ki, o qədər düzgün qurulubdur ki, aşağı apellyasiya şurası, yəni rayon səviyyəsində olan ya nazirlik komitə səviyyəsində olan apellyasiya şurası məhkumdur ki, məsələyə obyektiv yanaşsın. Boşludur ki, məsələyə obyektiv yanaşsın, çünki o bilir ki, o məsələyə obyektiv yanaşmasa, ondan yuxarıdakı instansiya, yəni prezident yanında olan apellyasiya şurası bu məsələyə onsuz da müsbət baxacaqdır və təbii ki, bu aşağı səviyyədə olan apellyasiya şurasına da savol deyilməyəcəkdir bunun üçün. Bax, bu baxımdan bu sistemin özünün yaradılması iş adamlarına, investorlar üçün böyük bir demək ki, meydandır. Yəni sərbəst fəaliyyət üçün böyük bir meydandır. Ondan başqa investisiyaların təşviqi. Məsələn, bu günləri istənilən iş adamı Azərbaycanda müəyyən olunmuş qaydalarla o investisiyaların təşviqi sənədini əldə edə bilər. Burada Azərbaycan özü zonalar üzrə bölünübdür. 5 zona var. O zonalar üzrə investisiyaların istiqamətləri, məbləğləri orada göstərilir. Yəni, baxıb o sənədə oradan seçim edə bilər. Mən harada hansı işi etmək istəyirəm, hansı layihəni reallaşdırmaq istəyirəm, yəni hansı istiqaməti götürürəm və o istiqaməti bəyəndiyi, o özünə uyğun saydığı istiqaməti götürür, o layihəni tərtib eləyir, təqdim eləyir İqtisadiyyat Nazirliyinə. İqtisadiyyat Nazirliyi sayılı günlər ərzində, yəni qaydalarla müəyyən edilmiş sayılı günlər ərzində həmin layihəyə baxır və nəticə itibarilə vətəndaşa təşviq sənədi təqdim eləyir. Yəni bu təşviq sənədi nə deməkdir? Təşviq sənədi o deməkdir ki, vətəndaş bu layihəni reallaşdırarkən vergilərdən azad olur, vergi güzəştləri əldə eləyir. Sonra bu layihəni reallaşdırarkən lazım olan avadanlıqları ölkəyə gətirərkən gömrük vergilərindən azad olunur. Yəni bu sadəcə olaraq bu təşviq sənədi demək ki, sahibkara reallaşdırmaq istədiyi layihənin bütün o asanlıqla və normal başa gəlməsinə, demək ki, normal başa çatmasına, reallaşmasına bir dövlət dəstəyi səviyyəsində bir işdir. Bax, bu ondan başqa ixracın təşviqi ilə bağlı bizim demək ki, müvafiq qərar qəbul olunubdur ölkəmizdə. Bu nə deməkdir? Demək ki, ixracla məşğul olan tərəf, iş adamı artıq öncədən bilir ki, o ixrac etdiyi məhsulun dəyərinin müəyyən müqabilini büdcədən geri ala biləcəkdir. Bax, bu özü də bir stimuldur, özü də bir həvəsdir. Bir var sadəcə olaraq istehsal elədin, satdın, deyək ki, lap ixrac elədin xaricə, müəyyən qədər məbləğ aldın. Və bir də var ki, bilirsən ki, satdığın məhsulun müqabilində müəyyən məbləği də sən eyni zamanda dövlət sənə qaytaracaqdır və geri verəcəkdir. Yəni, bu da bir stimuldur, bu da bir həvəsdir. Yəni, bugün aparılan bu islahatlar, keçən ilin oktyabr ayından üzü bəri qəbul olunmuş onlarla qərarlar, təxminən mənim hesablamalarımdan 60-dan yuxarı fərman və sərəncamlar verilibdir. Bax, bu post-neft dövrünün islahatlarını, yəni sürətli iqtisadi islahatlarını təmin edə biləcək qərarlar qəbul edilibdir. Bunların hamısının bir məqsədi, ali məqsədi Azərbaycanda iş adamına, Azərbaycana gəlmiş investora yaşıl işıq yandırmaq. Yəni, onun qarşısına çıxa biləcək bütün maneələri aradan qaldırmaq, onun işinə əngəl ola biləcək nə varsa onların hamısını demək kənarlaşdırmaq. Baxın, görün, keçən ilin sonlarından bizdə gömrük islahatları, gömrük sistemində çox ciddi islahatlar aparıldı. Vergi sistemində çox ciddi islahatlar aparıldı. Gömrük sistemində monopoliyalardan qaldırılması istiqamətində çox qətiyyətli addımlar aparıldı. Vardı, bəzi neqativlər vardı, siz bilirsiniz, monopolistlər vardı ki, ancaq müəyyən məhsulların demək, ölkəyə idxalı ilə bağlı öz mövqelərini qoruyurdular, illərlə saxlayırdılar. Bax, bu mif dağıdıldı və indi istənilən vətəndaş istədiyi məhsulu Azərbaycan ərazisinə gətirə bilər, bax, bu sərbəstlikdir. Sonra vergi sahəsində həm yoxlamaların sayının azalması, eyni zamanda vergi güzəşlərinin artırılması,
və vergi strukturu ilə iş adamı arasında qarşılıqlı əlaqələrin, yəni anlaşma əsasında anlaşmaya sökülən əlaqələrin genişləndirilməsi. Bax, bütün bunların hamısı dövlət səviyyəsində iş adamlarının fəaliyyətinə bir dəstəkdir, bir köməkdir və nəticə itibarilə bunlar artıq öz bəhrələrini verməyə başlayır. Bu gün bütün dünyanı bürümüş iqtisadi böhran şəraitində, təbii ki, Azərbaycan da dünya iqtisadi müstəvisinin bir parçasıdır. Nə qədər balaca olsa da, yəni deyək ki, nəhəng dövlətlərlə, nəhəng iqtisadiyyata malik dövlətlərlə mübahisədə, ancaq o müstəvidə öz payı var və o müstəvidə baş verən proseslər Azərbaycandan yan keçmir, bunun yan keçməsi mümkün deyil. O səbəbdən də bax, bizdə bu günləri iqtisadiyyatda müəyyən neftin qiymətlərinin dünya bazarlarında kəskin şəkildə azalması səbəbindən müəyyən problemlər həm maliyyə bazarında, həm tövdə iqtisadi demək, durumumuzda baş veribdir, yaranıbdır və bu məsələnin bir tərəfidir. Məsələnin digər tərəfi ondan ibarətdir ki, bu baş vermiş proseslər fonunda biz əl qolumuzu salıb yanımıza dayanmadıq və keçən ilin ortalarından başlayaraq, yəni ikinci yarısından başlayaraq, belə deyək daha doğru olar, çox ciddi demək post-neft dövrünün islahatlarına start verdik. Və biz çox beynəlxalq institutların, o cümlədən Beynəlxalq Valyuta Fondunun və Dünya Bankının Azərbaycanla çox sıxı işləyən bu iki qurumun mütəxəssislərinin verdiyi rəyə görə Azərbaycan 2016-cı ili baxmayaraq ki, bütövlükdə iqtisadi demək bir böhranlı bir dövrdür. Hı-hı. Azərbaycan bu ili 1% müsbət nəticələrlə, iqtisadi artımla başa vura biləcəkdir. Bu çox yaxşı bir göstəricidir. Yəni indiki durumda bu çox yaxşı bir demək nəticə olacaqdır və eyni zamanda növbəti ildə bu sahədə işləri daha sürətlə aparmaq üçün böyük bir stimul olacaqdır. Sualım da onunla bağlı olacaq. Sizcə iqtisadi islahatların növbəti fazası nədən ibarət ola bilər və yaxud da nələri hat edəcək? Bax, iqtisadi islahatların növbəti fazası eyni zamanda o xaricdən bizim mövzumuza uyğun investisiyaların cəlb edilməsi daha çox demək bu açılan geniş meydan, yəni xarici investisiyalar üçün, bütövlükdə investisiyalar üçün, o cümlədən sahibkarlıq üçün demək açılan bu geniş meydanda demək bir sıra sahələrin özəlləşdirilməsi ilə bağlı olacaqdır. Bugün məsələn müəyyən sahələr, energetika, su təchizatı, qaz təchizatı və s. sahələrdə siz bilirsiniz, bu məsələlər praktik olaraq dövlətin monopoliyasındadır bu günlər. Mən hesab edirəm ki, özəlləşmənin növbəti mərhələsi eyni zamanda Azərbaycana daha çox xarici investisiyaların cəlb edilməsini təmin edə biləcək bax, bu mərhələ məhz həmən dediyimiz o sahələrdə demək ki, özəlləşmənin aparılması ilə müşahidə olunacaqdır. Bax, o yeni faza dediyiniz faza bax, bu proseslərlə müşahidə olunacaqdır və hesab edirəm ki, bu zaman xarici investorların Azərbaycana investisiya qoymaq həvəsi daha çox olacaqdır. Çünki o sahələrin hər biri xarici investorlar üçün deyək ki, energetika sahəsində olan demək ki, o sektorlar daha çox maraqlıdır. Su təchizatı ilə olan demək ki, sahələr daha çox maraqlıdır və ona görə bu sahələrdə mən hesab edirəm ki, böyük yatırımların gözlənilir, xarici investisiyaların yatırılması gözlənilir və artıq bu proseslərin özü mən sizə deyim, iqtisadi böhran şəraitində belə biz bugün 10 ayın nəticələrinə görə ölkə iqtisadiyyatına haradasa 12 milyard manata qədər investisiya yatıra bilmişik. Bu 12 milyard manata qədər investisiyanın yatırılması, bilirsiniz, bu çox böyük bir rəqəmdir. Bu lap manatın devalivasiyadan sonraki bugünkü kursu ilə belə onu xarici məkan valyutaya çevirsək, bu Ermənistan və Gürcistanın büdcəsi, birlik büdcəsindən çox olan bir vəsaitdir, böyük bir yatırımdır. Yəni, bu Azərbaycanın iqtisadi gücündən, iqtisadi potensialından eyni zamanda xəbər verən bir göstəricidir. Ona görə mən hesab edirəm ki, 2017-ci il daha geniş islahatlar ilə olacaqdır. Daha geniş perspektivlər olacaqdır bizdə həm daxili və həm də xarici investisiyaların cəlb edilməsi yolu ilə ölkənin iqtisadiyyatının neft sektorundan qeyri-neft sektoruna tam transformasiya edilməsi. Hı-hı. Yəni, onun neftdən asılılığının praktik olaraq optimal bir həddə yenidirilməsi yolundur. Hı-hı.
Beləliklə, hörmətli tamaşaçılar, Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi, Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin həyata keçirdiyi postneft dövründə xarici investisiyaların cəlb edilməsi yolları layihəsi çərçivəsində növbəti video çəkilişimizi sizlərə təqdim etdik. Bu dəfəki qonağımız isə Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin sədri Fikrət Yusifov idi. Biz onunla postneft dövründə xarici investisiyaların cəlb edilməsi yolları haqqında ikinci video müzakirəmizi etdik. Sağ olun.